Xoş gəlmisən. Əslində mənə zəng eləyəndə mən yaman təəccübləndim. Bilirsən, mən biraz fikirləşdim. Əslində hələ də fikirləşirəm. Sən mənə bir şey demişdin. Demişdin, ürəyin məndən əl çəkmir. Ciddiydin? Əlbəttə ciddiydim, babam. Mən sənə dəli kimi sevirəm, öz uşaq kimi darıxıram. Allah. Səndən sonuncu dəfə soruşuram. Xahiş edirəm, düzündür. Nigar xanıma hücum eləyən sən deyildin də, düzdür? Ha, mənim nə işim var Nigar xanımla? Mənim öz işlərimlə məşğulam. Elə demə, Nigar xanım mənim üçün çox dəyərlidir. Bildim, bildim. Toxunmadım Nigar xanıma, dəymədim. Mən fikirləşdim ki, sən qisas almaq istəyəcəksən. Nigar xanımla da danışdıq. O da dedi ki, evə girən Orxan deyildi. Mən də rahatladım. İndi sən təsdiqləyəndən sonra sevindim. Görsən, Nigar xanım da başa düşüb ki, mənliyi bir iş yoxdur burada. Tərtəmiz adamam mən. İndi yəqin bundan sonra sən mənə güvənərsən də, hə? Evimə girən Orxan idi. Mən buna əminəm. O cəzasını çəkməlidir. Biz bunu sübut eləməliyik. Mən sübut eləyəcəm, Nəzrin. Buna görə daha sən ondan üz-üzə gəlməyəcəksin. Amma Nigar xanım... Nəzrin, Orxanın bir də sənə zərər verməyini istəmirəm. Mənə qulaq assaz, əslində mənim bir fikrim var. Sənə nəməyə, balam? Güvənərsən mi? Əgər sən pis işlərindən əl çəksən, normal insan kimi davransan, bəlkə bir şansımız ola bilər. Sən bir dənə istə, mən onu deyəcəm. Təki sən istə. Gəl. Sən şirin dilvi yerəm. Nə olub? İşte, idmanda uşaqlar vurublar. Alo, Nəzrin, hər şey yaxşıdır? Yaxşıdır hər şey, Nigar xanım. Orxan gəlmişdi, indicə getdi. Siz düz deyirdiniz. Evinizə girib sizə hücum eləyən Orxan olub. Toxunanda hiss elədim, başının arxasında da yara var idi. Nəzrin, mən çox narahatam. Orxanla görüşmək istəmirəm. Yox, siz mənə görə narahat olmayın. Mən həll eləyəcəm. Onunla görüşəndə də açıq yerlərdə, adam çox olan yerlərdə görüşəcəm. Narahat olmayın, onun cəsarəti çatmaz bundan sonra mənə nəsə eləsin. Özümü təhlükəyə atmağı istəmirəm, Nəzrin. Narahat olmayın, mən çox ehtiyatlı olacağım. Qoymayacağım, nədənsə şübhələnsin. Yaxşı, görüşərik. Yaxşı oldu, sağ olun.
Ays. Nəsə deyirdin? Nə olub? Nə olub? Mən anayam. Hiss eləyirəm, duyuram səni. Nəsə olub? Heç nə olmayıb, mama. Üstümə gəlmədi, xahiş eləyirəm. Qulaq as. Sən danlasın. Sən uşağın narahat olanda sən də onu hiss eləyirsən, duyursan. Anarla nəsə olub aranızda? Yox, anarla çox yaxşıyıq. İmkan verməyəcəm, kimsə bizim həyatımızı dağıtsın. Kim? Kimsə kimdir ki? O qadın nəsə eləyir yəni? Gic-gic danışırdı yenə. Məni əsəbləşdirdi. Onun məqsədi elə budur. Mən bilirəm, o nə istəyir. Amma mən anardan heç vaxt ayrılmayacam. Ayrılmaq nə day qız? Nə ayrılmaq? Özünə gəl. Nə ayrılmaq? Mən özümdəyəm. Biz çox əziyyət çəkmişik anarla. İmkan verməyəcəm, kimsə bizim həyatımızı dağıtsın. Əlbəttə. Anar yığır. Yaxşı qızım. Hə, sevgilim. Sevgiləyim, neynirsən? Keçən dəfə sənə aldığım paltarı bu axşam geyinmək istəyirsən? Nəsə bir planım var? Çox gözəl bir restoranda rezervasiya eləmişəm. İkimiz üçün. Əla fikirdir. Onu da hazırlar. Yaxşı. Amma xahiş edirəm. Gecikmə. Yaxşı ürəyim. Gecikmərəm. Hələlik. Oldu. İmkan verməyəcəm. İmkan verməyəcəm həyatımızı dağıdasan, Nigar. Bilmirəm, Nigar. Təsadüf də ola bilər. Amma bu adam cinayətkardır. Bəlkə deyirəm, dava edib kimdənsə. Mən də bilmirəm. Amma hiss eləyirəm ki, evimə girən Orxan idi. Mənə hücum eləyən. Bu işin arxasında da Anar var. Anar? Mən belə düşünürəm ki, bu məsələnin həlli iki tərəflərdən birinin ailə qurmasıdır. Anar evlidir də. Mən səni nəzərdə tuturdum. Necə bəyəm, buna görə evlənməliyəm. Niyə də ki, yox? Lap istəsən, mən sənə evlilik təklif eləyə bilərəm. Təşəkkür edirəm. Rəhim, istəyirsən başqa yerə gedək. Yox. Sən nəsə narahat eləyir? Yox. Onda gedək. Axşamınız xeyir, nuş olsun. Axşamınız xeyir, sağ ol. Sizə problem olmaz, biz burada əyləşsək. Xeyir. Çox gözəl. Gedək olsun. Gəl. Narahatsansa gedə bilərik. Yox, niyə ki? Hələ yeməyimizi yiyib bitirməmişik. Əslində düzdür isə. Heç kimə görə narahat olmağa dəyilməz. Həm də
Bu mənim sənə evlilik təklif elədiyim yemək idi. Əlbəttə. Deyirəm, bəlkə gedək yollarla oturaq. Yaxşı, razı edir. Onda zəhmət olmasa fikrim burada olsun. Necə yəni? Nərgiz xanım özü dedi ki, Nigar dərnəyə qatılmalıdır. Nailə ilə xüsusi olaraq mənə zəng elib bunu dedi. Düzdür, bunun mənə adiyyatı yoxdur, amma yenə də. Sevil eşitsə şok olar da, yəni partlayar. İnansa dərnək qarışıq, hər yeri yandırar. Allah. Ay, saat neçədir? Mən oturdum, qaldım, qalxım, gedim. Geçdi. Durum mən. Doğrudan geçdi, Ramil də hiç gəlmədi. Ay, Sevdə, başlama da. Bax, başqa vaxt deyirsən ki, işdən evə iş gətirir. Bək, indi insandır da oturub sakitliyidə işdə işlərini həll eləyir. Gələr, narahat olma. Nə bilmək, Leyla. Son vaxtlar evə çox gec gəlir. Evə otel kimi istifadə eləyir. Özümü təksis eləyirəm. Xanım qız özünü təksis eləyir. Sən də özünü təksis elə, mən də özümü təksis eləyim. Mən nə eləyim, yıxılım, ölüm? Hə? Ölüm mən? Bir də aman zaman qızım var, o da ki, neçə vaxtdır məndən uzaqda. Yaxşı, oturam. Amma bir şərtlə dur mənə qəşəb bir pür rəngi çay dəmlə. Dur, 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 dur. Dadlı şirniyyatdan zadda nəyin var? Baxaram, gözlə. Çıxart, çıxart. Anar, buranı çox bəyəndim. Super yerdir. Ha, yeməkləri çox dadlıdır bura. Çox. Azim, mən əlimi yiyib gəlirəm, yaxşı. Rəyim, orada mənə dedilər hesab ödənilib, başa düşmədim. Bugün mən ödəmək istədim. Yaxşı. Əzizim, istəyirsən, gedək. Ha? Gedək. Yaxşı, mən gedim hesab ödəyim, gəlirəm. Tural, bəlkə mən? Hələ şey olar. Orada dedilər ki, hesabımız ödənilib. Necə yəni? Kim ödəyir? Aysel xanım. Başa düşmədim, bu nə deməkdir? Bax, gör saat neçədir. Buna görə əsəbləşirəm ki, bilirsən də bizdəsən, amma gecikir, gəlmir. Göy gəlib nə edəcəkdi, hə?
Deyəcəkdir ki, sizin qeybətinizdən, dırdırınızdan başım getdi. Elə gəlməməyə yaxşıdır. Yaxşı, mən gedim. Səni də incitdim. Çox sağ ol. Bax, həmişə elə mən gəlirəm. Arada da bir vaxt elə sən gəlmişsin. Yaxşı? Gələrəm. Yaxşı, hələlik. Gələrəm. Çabana xəbər edir. Yaxşı. Tural, bugün üçün çox sağ ol. Qərib axşam oldu. Hə, elədir. Əsas odur ki, xoşbaxt keçirdik. Nigar, bayaq restoranında dediklərin bəzisi zarafat da olsa, sənə qarşı olan hisslərimi bilməyini istəyirəm. Nə zaman həyatında yeni addım atmaq istəsən, bir kəmir sənin yanındayım. Bütün çətinliklərlə tək başına mübarizə aparırsan, başa düşürəm. Amma tək qalmaq da yaxşı deyil. Başqa öyrən nə istəyir? Darıxmırsan? Darıxmıram darıxmağa. Öz saçındır. Bəli. Təbiidir. Bilinir. Ürəyin nə istəsə, utanmadan mənə deyə bilərsən. Tam rahat. Bilirsən də, utanan oğlu olmur. Eşidirəm, Anar. Sən oğlumu evdə tək qoyub restoranlarda gezirsən, hə? Mənim həyatımdır. Sən qarışa bilməzsən. Başa düşmədim, Nigar. Sən nə eləmək istəyirsən? O gedəylə evlənmək fikrin var sənə. Sənə nə? Nigar, bax, sənə deyirəm. Əgər sənin o gedəylə evlənmək fikrin varsa, mən oğlumu səndə qoymayacağım. Başa düşdün məni? Mən oğlumu qoymaram ki, ögey atanın yanında qalsın. Niyə? Sən evli deyilsən ki, ögey atanın yanında yaşamaq olar, ögey ananın yanında yaşamaq olmaz. Mən sənə sözümü dedim. Əgər o gedəylə evlənsən, məndən incimə. Sən mənə qarışa bilməzsən, Anar. Yoruldum, bezdim daha, bəsdir. Dediklərimi başa düşmürsən, əl çək məndən. Öz həyatımı yaşa, eşitdin? Nigar, alo. Anarçik, balamka, mənim pulum nə oldu? Sənin də sortuğu mən. Şərəfsiz. Yalancı. Kim? Mən? Sən mənim kimi dürüst insana necə yalancı deyə bilərsin? Dəqiq. Qərəzsiz, dedim axı. Axşamınız xeyir. Salam, xoş gəlmişsiniz. Çox sağ olun. Axşamınız xeyir. Olar? Buyur, buyur. Sən nə acab burada? Özünü çağırdın ki, məkanda göndərdin mənə. Aa, cavab vermədin, dedim yəqin gəlməyəcəksən. Yox, sən köhnə vaxtlardakı kimi dedin. Daha mən də qaçırmaq istəmədim. Heyf də öldü köhnə günlər. Deyəsən, çox yaxşı.
yaxın xanımdır. Giş sənə. Ailə şey yoxdur. Mən bura tez-tez gəlirəm, ona görə məni tanıyırlar. Qısa olunur. Kimizin canı üçün bir ama ki. Sən gələndə menüda təzə yeməklər vardı, onlar mənə deyirdi. Ona görə soruşdum ki, maraqlandım da nədir, nədir. Mən də inandım, ax. Az zarafat eləmirəm, deyil. Tam ciddi deyirəm, ama ki, elə şey olsa səndən gizlədəcəm. Sən nə içirsən? Qardaşım nə içir ondan? Ayan! Ayan xanım! Bəli, Ramil bəy. Dostuma da bundan verərsiniz, zəhmət olmasa. Baş üstə. Zəhmət olmasa. Qardaşın sənə bir sözdürsün. Bax, aramızda nəsə olsa səni qınamaram. Yox da, indi olanı deyirəm də. Ki, biz də belə bədbəxtiyidən neyniyək? Qadağan ondan hər şeyi sevirik. Biz Muradla ikimiz bir dünya qurmuşuq özümüz üçün. Onun yaşadıqları ağırdı. Bilirsən də, mən özümdən çox onu düşünürəm. Elə fikirləşirdi ki, hər şey arxada qaldı. Amma həyatımızda ikinci pərdə açıldı. Muradın çətinliklər içində olduğunu bilirəm. Amma Murad anası kimi güclü, ağıllı uşaqdır. Hamısının öhdəsindən gələcəyindən də əminəm. Bax. Sən xoşbəxt olsan, əmin ol ki, onu da xoşbəxt edəcəksən. Ola bilər. Amma Murad atasının ikinci evliyini həzm eləyə bilmir hələ. Eyni şeyləri mən də ona yaşada bilmərəm axı. Başa düşürsən mən. Başa düşürəm. Başa düşürəm. Yaxşı, mən gedim. Bax da danışalıq. Hələlik. Sağ ol. Deyirəm, bunu da içək evliliyin şərəfinə. Ramil, mənə qulaq as. Riskə gedib evliliyini bitirməyə dəyməz. Bunu sən mənə deyirsən, hə? Aa, sən döldün, hər şeyi riskə attın, ayrıldın, çıxıb getdin buradan. Sonra da
pullaşıb, gücdə olub qayıtdın. Belə bilirsən, bunları Ramsa sanıb o? Mənim də ödədiyim çox şeylər oldu. Çox şeylər. Neyse, sən məni boş ver. Sən özü bax. Bax, Ramil. Səni dözən, səni sevən, həyatında yaxşı və gözəl bir qadın var. Bilirsən necədir? Bax, zaman keçdiyicə adam başa düşür ki, onu sevən yoldaşı, ona dözən yoldaşı, onu sevən uşaqlar var. Yaxşı fikirmiş. Saat neçədir, Amin? Saat çox keç. Sevda. Mən səhvlər eləyib, sonra özür istəyən adamı. İçki içmirsən. Get duşun. Ay Sevda, gəl bura. Bəs biz klinikaya gedəcəkdik. Hormon testinə görə. Qurban olun. Gedək müalicə alaq, bizim də uşağımız olsun. Yaxşı. Gözlərimin önündə əksin canlanır yenə dünyanın xoş günündə əsab verirsən mənə əlim əlindən uzaq səsim səsinə yetmir Əl çəkmir, qurtarmır məndən Bu
zülmət nədir, nədir? Ay aman, əl çəkmir, qurtarmır məndən. Bu zülmət nədir, nədir? Ay aman, nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yollar, kəsibdir intisar. Sənsiz qalan sevgim bir ümid ilə, nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yollar, kəsibdir intisar. Sənsiz qalan sevgim bir ümid ilə. Sevənlərin taleyi amansız olar, məhəbbətin heykəli baxılmaz qalar. Aylar, illər keçər, zaman dəyişər, ürəklərin yarası sağalmaz qalar. Sən hardasan, mən harda? Xəyal qanadlı quşdur, ruhuma dönməyində mənim üçün uçuşdur. Bir daha görüşmərik, sevdanı apar apar, gedərsən xəyalımda, xatirəm qalar. Ay aman, gedərsən xəyalımda, xatirəm qalar. Ay aman, nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yollar, kəsibdir intisar. Sənsiz qalan sevgim bir ümid dilər, nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yollar, kəsibdir intisar. Sənsiz qalan sevgim bir ümid dilər, nə qədər sərt olsa dalğalar, qayalara çırpınıb geri dönər yolları, kəsibdir intisar. Sənsiz qalan sevgim bir ümid dilər. Gəl Əmərçik, gəl. Sən Orxan yerinə otuzdursun. Gəl burad, gəl. Sən neyirsən, ha? Nə istəyirsən sən? Ha, bir dənə deyəm, səsin özümə xoş gəlməsin, Zəng eləyirəm, telefonu açmırsan, mesaj yazıram, cavab vermirsən. Dedim, xatırladım da, sənə qaqaş, Orxan da var, brat. Sən Nigara hücum elədiyin gün, mənim sözümdən çıxdığın gün səndən işim bitdi. Orxan, yenə də sənə pulu verəcəkdim. Sənə dedim, ağıllı uşaq al. Amma sən neynədin? Gəldin, aləmi qatdın bir-birinə. Haa, sən oca deyəsən, mənim pulumun dalına keçmək istəyirsən, hə? Səhv eləmə, ya, anarçik, səhv eləmə. Eşdirsən məni. Sənə bir qəpik də pul verməyəcəm. Sənin başıma oynayacaqam, Orxan, bilirsən bunu. Ağıllı ol. Peşman olacağın sözləri demə, anarçik. Hər halda sənə nələr eləyəcəyimi çox yaxşı bilirsən. Polislər kimi inanacaq? Sənə yoxsa mənə? Eləmə ki, səni içəri attırım. Mənim üçün 2-2-dir bu. Məni səhv salma kimdənsə, qaqaş. Sənin boşuva o dediyin oyunun 2 qatını mən açaram. Sən məni səhv tanıyırsan deyəsən, amma elə deyil də. Bugün axşam o pulun 2 qatını verirsən. Bildin, brad? 2 qatını. Axşam 2 qatını gözləyirəm, onlar çıx.
Oğlum. Dur da Murat. Ne var? 5 dəqiqə yatım da. Dur mən balam, dur vaxtı geçkərsən. Yaxşı, heç olmasa 1 dəqiqə. Demədim dur. Dur. Demirəm dur, tənbəl. Buydu mənim hədiyəm. Hı? Hə, buydu. Amma bahalı şey oxşuyur ha. Hə, atamın mənə verdiyi məktəb xərcliyini yığdım. Elə sərgidə də görəndə xoşuma gəldi, sən almaq istədim. Hmm. Ana, bəyənmədin, sən verməmişsin. Yo, yo, niyə ki? Əlbəttə xoşuma gəldi. Çox qəşəngdir. Qəşəngdir. Amma oğlum, bundan sonra bizim verdiyimiz xərcliyiləri özün üçün xərcləyə, yaxşı? İyi, yaxşı. Ana, onu istəyirsə mənə ver. Mən hədiyə qutusuna qoyum, sənə təzədən verim. Olar elə? Yo, nə ehtiyac var? Daha gördüm. Yaraşdı? Hə, yaraşdı. Qəşəngdir. Çox sağ ol, mənim balam. Yaxşı, mən düşüm, sən də gələrsən. Yaxşı, gecikmə. Deyirəm, bəlkə gələn həftə gedək hansısa rayona. Hı? Biraz eynimiz açılsın, havamız dəyişsin. Nə fərq eləmir? Sən ürəyi sıxan nəsə var? Yox. Məsələ, yəni imtihanlarım başlayıb. Yəni, ola bilər ki, yəni biraz stresliyəm. Yaxşı. Gedək. Gedək. Pencəyinə mi? Aa, yuxarıda qal. Qaç, qaç götür, gözləyirəm səni. Hırsız. Sabahın xeyir, yaraşıqlı oğlan. İşdən öncə çıxıb gəldim evə. Bütün gecə gözlədim, gəlmədin. Geçən axşam da bir şey demədən tələsərək çıxdın, getdin. Amma düşündüm ki, səni bağışlaya bilərəm. Gəl, belə bir oyun oynayaq. Sən mənə bir şəkil at, mən də sənə. Baxaq görək bizdən kim daha çox cəsarətlidir. Məncə bu oyunda mən qalib gələcəm. Aycan həyatım. Səhər çək çıxmışsan, görməmişəm səni. Hə, hə, iclas var idi təzili. Elə tez çıxdım, sən də yatmışdın, ona görə oyatmaq istəmədim. Yaxşı həyatım, sözdür amma gecikmə xəstəxanaya, yaxşı? Narahat olma, narahat olma. İşimi bitirən kimi oradayam, tez gələcəm, narahat olma. Yaxşı.